Wonderland Fast Food restoranının sponsorluğu ilə Azad Azərbaycan Teleradio AM şirkəti və Soy təqdim edir.
mövsümün ən son verilişində xoş gördük sizi. Bu mövsümdə bizimlə bir yerdə məhsuldar çalışan insanları istəyirəm sizə təqdim edeyim. Aranjmançı Mahir İbrahimov və onun stilini ansamblın üzvləri Mixail, Emin, Salih, təşəkkürlər sizə. Salamlayırıq. Akşin Qaratelli alqışlarınızla. Gözəl, möhtəşəm, kaloritli rəqsinə görə Kaloritli rəqs qrupuna və qrupun təşkilatçısı Dəyanət Hacı Ağayevə dərin təşəkkürlər və alqışlar. Gözəllər gözəl, istedadlı, elastişni, plastişni Key xanım. Gicəlləndiyim. Sevimlimiz, əzizimiz, şirinimiz, şəkərimiz Topbuş bacı. Ən nəhayət, sadəcə Dilarə. Beləliklə, ən son buraxılışımızda, ən son yeniliklərlə bizim xəbər boğçamızda tanış olun. İndiyənə dək cəmi bir dəfə Bakıda olan Gülbən Ərgən deyib ki, mən Bakıya köçüb Bakıda yaşamaq istərdim. Aho, daydın Gülbən Ərgən Bakıya gəlsin, gündə konsert verəcək ki. Nəyə pislikdir? Yox, yəqin ki, o Bakıya qaranqız kimi, köçəri qaranqız kimi gələcək. Yəni, bir müddət qalacaq, sonra qayıdacaq öz vətəninə. Amma maylə gəlir ki, aha, Gülbən Ərgən ərindən boşanandan sonra stresini belə ləv etmək üçün Bakıya gəlir. Cəmat stres atmaq üçün Antalya gəlir, bu da durub attan attana gəlir Bakıya. Attan attana gəlmir maşınla, ya da samolot. Aha. Angelina Jolie ilə Brad Pitt axır ki, rəsmən öyləndilər. Bunlar həftənin başı evlənirlər, həftənin ayağı da boşanırlar. Yox, onlar boşanmırlar. Onlar uzun fikirləşəndən sonra uşaqları doldu, sonra fikirləşdilər ki, ümumiyyətlə evlənsək. Neçə uşaqlar var dilərə bacı? 6-dır məncə. Hədə 6 uşaqdan sonra görür ki, hə, yox, yola gedirik. Dəqiq, saxla, Eyza Seyicahandan xəbər var. Aha. Eyza Seyicahan deyir ki, mən Türkiyədə olanda bütün qəzet jurnallar yazırdı ki, Azərbaycanın Lady Gaga-sı. Mən bu xəbərə deyir, çox istəndim. Bir söz deyim ki, mən heç vaxt onun, yəni Lady Gaga-nın səviyyəsinə düşmərəm. İstərdim ki, Lady Gaga mənə oxşasın, mən ona yox. Biraz da qabağa gedib deyib ki, mən 1996-cı ildə peyda olmuşam, amma o 2006-da. İndi Elza xanımın dediyindən belə çıxır ki, bütün Hollywood desin ki, Lady Gaga Elza-yı oxşuyur. David Beckham'in kızı dünyaya geldi. Tanışamaz onu. Kimi? Kızını? Yo, David Beckham. Kızı hele teze gelip. He, yo. Rekkastı. Az yok, ne rekkast? Delidi. Delidi? Yok, milyonerdi. Prost adıyla düşüptü şeye da, nedir? Bence o... Sen bu görmüşsün ki eləyir. Bence atıcıdır, he? David Beckham. He. Kimi atır ki? Allah, göydən daş dök. Daş dök. Ha, ben bilirəm, bir dənə futbolu, bilirəm futbolçu, özümün qəsdini deyim. Aha. Futbolçusu göydən top dökülsün də, daş niyə dökülür ki? Straitil döyür ki, Dilara bacı. Nəyəsə, mədə qeşəm xəbər var. Deməli, Qaskadör ləqəbli Rəqsanə Aşıq Əli ilə duet oxumağın qərarı gəlib. Rəqsanə tutuzdurmağın yolunu bilir də, bilir kimlə oxumaq lazımdır. Va, Əkbərlə oxudu, Eltonla oxudu, Üzeyirlə oxudu, indi də Əli ilə oxudu. Rəqsanəni qıranmadı, indi dünya şov biznesində belədi, axı, indi hamı kimləsə oxuyur. Məsələn, şey, nə dadıq, oxuyum görüm. Nədə o, Ricky Martin Shakira ilə oxudu, Jennifer Lopez, nədə adı, Elton John ilə oxudu. Və bu, niyə Əli ilə oxumasın?
Özdə ki, xəbəriniz var, Rəqsan nə deyib? Deməli, Rəqsanə Aşıq Əliyə deyib ki, eşdiyimi deyirəm, ha. Deyib ki, Əli, birdən toyda oxuyan vaxtı səsim qısıla. Ya, batıb elə, qadan alın, məni pakırvat elə, ha. Aşıq Əli də deyib ki, Rakoş, qadan alın, mən də sənə arxaynıydı. Deyiməm. Taylatda adamı masaj eləyirlər, ha. Ha. Təzə növ masaj növü tapıblar. Deməli, filin əyğınla adam masaj eləyirlər. Yaxşı. Bəs nə? Fil. Fil. Sən əminsən ki, burada onu masaj eləyir? Nə məlumatım da belədir. İnternatdan belə oxudum. Az xəbəriniz var xəbərdən. Aha. Təzə dısk çıxıb, dısk. Dısk var, yumuru. Dısk. Dısk. Almaz Ələskərova kimi dedi, nə olab? Hə. Mənim diskim, klıpım. Hə, diskim yiyilmə, özəl yiyilən diskdir. Az bəs, az daşı da var evdə kimi, sində disklara keçmişsən. Az mən yeməmişəm, elə çıxıb da, nə? Necə? Özdə bu, indi bax, deyəcəm nətəri. Genug gehört. Das schmeckt gut. Alkışlar. Dilem, çok yaxşıdır. Bab, diski alırsan, oxudursan, xoşuna gəlmir yeyirsən. Yoxsa ki, o birisilər kimi alırlar, gəh maşının patplesinə düzürlər, gəh də müğənnilər klipdə göydən asırlar. Yox da misalə kimi vur ayağın altısında. Amma misalə deyib ki, bu dəfə mən şov biznesə qayıtsam, qayıtsam. İndən sonra diskimi qırmayacağım, hamının gözü qabağında yiyeceğim. Adları bacı, deyirəm görəsən, bu şokolatlı diskinin içi belə fındıqlısı var. Keylədi, piyesin varsa de. Aha. Rəqqasə Məryəmin körpəsi göründü. Doğrudur. Hə, göstərmişdik ki. Ay, cavabda göstərdim. Hə, Allah saxlasın. Allah saxlasın. Siz dodağı ilə rəsm çəkən görmüsünüz. Rəsim çəkər? Dodağı ilə. Yox, dodağını rəsim formasında ilə görmüşəm. Yəni, elə dodaq görmüşəm ki, sifət boyutdadır. Yada dilər bacı, mən məsələn telefonla çəkən görmüşəm, amma dodaqla nə çəkib ki? Baxın. Həqiqətən alqışlar. Çox maraqlı. Aybənizin qızı Aynişan İslaviyan bazarından simpatiya, nədir, mükafatından qayıtdı. Simpatiyini tax ona görə. Çox gözəl və elə bu əhvəllə sizə sponsorlarımızdan danışmaq istəyirəm. Alqışlarınız. Verilişimizin sponsoru dadına dad, ləzzətinə ləzzət çatmayan Kristal GF ət və ət məhsullarıdır. Bütün çeşidli olan ət məhsulları bir-birindən dadlı, ləzzətlidir. Ona görə ki, beynəlxalq standartlara uyğundur, Alman texnologiyasından hazırlanır. Ondan başqa, ən əsası, sanitar gigiyenik qaydalara ən yüksək şəkildə riayət olunur. Kristal GF ət və ət məhsulları ailənizin sağlam qidasıdır və təşəkkürlər Kristal GF ət və ət məhsullarına. Ona görə ki, bütün bu mövsüm boyu, ümumiyyətlə illər boyu bizimlə birgə işlədilər. Təşəkkürlər və onlara da bol-bol istirahətlər.
Sponsorumuz dünyanın 56 ölkəsində, Amerikanın 50 ştatında olan dünya markası Burgerland Fast Food restoranı Azərbaycanda yalnız və yalnız Sumqayıtda. Gənclərin əvəzsiz istirahət yeri, çeşid-çeşid burgerlər, dadlı dondurmalar, növ-növ şirələr, çılğın musiqi, daha nələr-nələr gedib görmək lazımdır. Böyüklər də gedə bilər, kiçiklər də gedə bilər, kiçiklər üçün xüsusi oyun zalı var. Çox maraqlıdır. Odur ki, istirahətinizi bu yayı burgerlə keçirin. Ünvanı xatırladım. Sumqayıt şəhəri, 1-ci mikrorayon, Nəriman Nərimanov küçəsi. Təşəkkürlər və öz təşəkkürlərimiz, sonsuz təşəkkürlərimiz ona görə ki, bütün bu mövsüm boyu bizimlə bir yerdə çalışdılar, köməklərini əsirgəmədilər və onlara da bol istirahətlər arzulayırıq. Təşəkkürlər. Sponsorlarımızdan bu qədər. Bağlanırıq reklamlara. Reklamlardan sonra daha maraqlı olacaq. Mütləq baxmaq lazım. Elariz Məmmədoğlu 1 manat 60 qəpik göndərib. Hamısını vermədi, hə? Yox, 1 manat 60 qəpik göndərib. Yaxşı ki, toyun rəvan keçdi, gil oğlan. Haqlısa. Birinci gün eləmək olmaz. Ay, may ayında eləmək olmaz. Ya ayın 13-ü nəs gündə eləmək olmaz. Mən həm onu sınadım, həm də risk elədim. Təxmini desək, kimlərdir sənə borcu olanlar? Və bu həqiqətən çoxdur bu. De, birinci oturur burada. De. Aha, evlənmə yaşına gələn qızların ən azı 60, ən çoxu isə 100 kilo olması lazımdır. Mən ona o qiyməti qoyuram. Amma siz indi göstərin, deyin, onları 10 minə kim alır? Özə kimlərə mahnı verir? Kimə yazığı gəlib ona mahnı verir? Estağfurullah. Bir aylıq mahnı hansıdır? Deyin. Heç bir. Deyirlər də, mən bilirəm. Bir adını soruş da. Ay, sağ ol. Hansıdır uzadan? Hansı, şir onun çayı içməli, içirməli idi. Məndən sonra heç birini. Aha! Mənim mahnılarımı birinci sözlərinə görə sevirlər. Bəs niyə mənə su verməyiblər? Kişilər su içmirlər. Şimdi gülümsüyün və deyin çox tatlı. Çox tatlı. Ləzzətli. Gözəl. Siz bayılacağım tadı... yani, bayılacağım. Bayılıyor. Ay, bayılıyor. Kristal Jep ət və ət məhsullarının Burgerland Fast Food restoranının sponsorluğu ilə burada və indi reklamlardan sonra davam edəcək. Qonaqlarımızı dəvət eləyək. Əsasən hit mahnılar yazan bəstəkar Gövhər Həsənzadə. Ay, vay, vay. Salam, Gövhər. Xoş gəlmişsən, xoş gördük. Həmçə sən gələsən. Gövhər, gözəl güllər də sənin üçündür. Çox sağ olun. Sənin mətbuat katibin belə bir mətbuata açıqlama verib ki, xeyli müğənnilər var ki, Gövhərə xeyli borcları var. Və o borclarını qaytarsalar, Gövhər milyonçu olardı, mənim də vəziyyətim daha yaxşı olardı. Bəli, hamımızın. İndi sonra deyib ki, axırıncı dəfə xəbərdarlıq eləyirəm. Aha. Kim ki Gövhərin pulunu vermədi, Gövhər mətbuata həmin kəslərin adlarını, siyahısını təqdim eləyəcək. Siyahilər. Siyahları təqdim eləyəcək. Və bunu eşidən kimi bir neçəsi gətirdi. Borcunu qismən ödəyib. Bunlar məndədir. Demək belə. Nə qəşəng. Demək, Elariz Məmmədoğlu 1 manat 60 qəpik göndərib. Hamısını vermədi, hə? Yox, 1 manat 60 qəpik göndərib. 100 dəfə deyirəm, dəmir pul göndərib. Yox, 1 manat 30 qəpik, düz istəyirəm. 1 manat 30 qəpik göndərdi. Dəmir pul göndərməsin. Aha, 1 manat 30 qəpik. İradə İbrahimova 2 manat 60 qəpik göndərir. Hədə o, belə olmalıdır. 2 manat 60 qəpik. Ay, sağ ol. Rüfət Axundov, ümumiyyətlə 60 qəpik göndəribdir. Sərvinaz Lerikli sarı kök göndərdi.
Dedi ki, imkanı buna çatır. Ən yaxşısı budur vallahi. İmkanı buna çatır. Nişabə Ələsgərdə mahnını göndərdi ki, imkanım yoxdur. Allah mahnısını geri götürsün. Özü də hələ tələbə dostum deyə. Vah belə içində. Xeyli varlandı. Allah köməyimiz olsun. Bu arada da, bu arada da Elza dedi ki, mənə 5 manat pul lazımdır. Gördünüzmü? Bunu çəkinlər, adam adama nə gün də lazımdır? Apar verib bunu da Elza'ya. Sarı kök istəyən olmuyor. Yenə sağ olun. İndi Elza'nda sənə borcu var. İndi siz belə deyəndə hər veriliş çağırasınız məni. Ya, ta ki borcum qutarana qədər istəyəcəksən kömək eləyəm. Onda mən buradayım. Alqışlarınız. Xoş gəlmişsən, buyur eləyəş. Növbəti qonağımız. Axır vaxtlar halvanı çox yediyi çəkisindən bəlli halvaçı müğənni Elnur. Vay, salam, xoş gəlmişsən. Aa, nə əziyyət çəkirdim. Yay hədiyəsi də, yay hədiyəsi. Bütün zararlı. Çox sağ ol, təşəkkür edirik. Öpürəm, hər kəsi mən salamlayıram. Sağ ol. Mənim əzizimi salamlayıram mən, Gövhər xanımı və bütün Azərbaycan xalqını salamlayıram. Sağ ol, çox sağ ol. Əhvalınız həmişə belə gözəl olsun. Sağ ol, mən bilirəm ki, sizin verilişə baxan hər bir kəsin əhvalı gözəl olsun. Çalışırıq ki, hamıya xoş əhval bəxş eləyək. Sənə təbrik edirik, yaxınlarda toyun oldu, qoşa qarıyasan, xoşbəxt olasan. Amma ki, hamınız bilirsiniz də, yəni ki, nə toyunu görə bildiniz, nə xına yaxtısını görə bildiniz. Niyə görən oldu? Harada gördü? O qədər mühafizəçi var idi toyda. Qohum əqrabadan çox mühafizəçi idi. Nə çək, nə kameramanlara icazə verdi, nə jurnalistlərə icazə verdi. Yəni biz heç nə görə bilmədik. Bu da ürəyimizdə qal. Biz də deyirik axı nə baş verir biz insanlar tanış eləyirik axı baş verənlərlə. Ona görə dedik ki, heç olmasa burada əyaqüstü bir xına yaxdı eləyək sənə. Bu cəmat nəsə görsün də. Elə isə başladıq. Elə bilir ki, Elnurun xına yaxdısıdır. Getdi. Bay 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 bay. Xınayaxtının ən gözəl məqamı haxışdalardır. Bəli. Biraz da xınasını yaxacam, amma istəyirəm bir haxışda deyim. Mən aşiqəm gün oğlan. Haxışda. Bugün xınandı gün oğlan. Haxışda. Toyda adamdan çox, qohumdan çox mühafizəçidir. Çünki kimsə demişdi ki, sürprizimiz varsa. Haxışda. Yaxşı ki, toyun rəvan keçdi gün oğlan. Haxışda. Əzizinəm göz eylər. Haxışda. Bir mənə bax, bax belə. Haxışda. Bir toyda yaman utanmısan. Haxışda. Nə oldu sənə? Nə oldu belə? Haxışda. Mən aşiqəm mərd ola. Haxışda. İnsan gərək mərd ola. Haxışda. Təki bütün subaylar. Haxışda. Bizim Elnur kimi mərd ola. Allah eləsin. Mübarək eləsin. Məsəl var da, gərək xıranın ağzını bəy açsın. Zəhmət olmasa xıramızın ağzını. O yay hədiyəsi gəlir. Ha? Yay hədiyəsini açım, yoxsa belə? Nə bilim, indi baxdı, qurbanım sən. Ha, dən görək. Mən aşiqəm yaxşıdır. Haqışda. Deyəsən, büyüğün yaxşıdır. Haqışda. Oradan bir yüzlük gəlsin. Haqışda. İkəlli də yaxşıdır. Haqışda. Aha, sağ ol. Sağ ol. Biz zəhmət parfüm almam. Allah bütün subaylara qismət eləsin. Sağ olun, çox sağ olun. İnşallah bugün evinizdən vağzalı səsi gəldi. Gələn il bu vədələr evinizdən körpə səsi gəlsin. Amin. Alqışlarınızı alıyor Elnur. Öz xınayaxtısın da.
Belə toyla, xınayaqlı ilə başladım. Sən nəhs gündə elədin də toyunu. Necə oldu? Pulunu çıxarda bildim mi? Heç olmasa. İnanın ki, mən həyatda hər bir addımımda heç vaxt elə bir şeylə fikirləşdim. Həm birinci gün oldu, həm də ayın 13-ü. İnanın ki, mən prinsipə həmin günə saldım. Nəyə görə? Çünki bir çox insanlar dedi ki, birinci gün eləmək olmaz, ay may ayında eləmək olmaz, ya ayın 13-ü nəhs gündə eləmək olmaz. Mən həm onu sınadım, həm də risk elədim. Ki, görüm, bu insanlar niyə səhv fikirləri özlərində, fikirlərində formalaşdırıb, hər bir gözəl addımlarından qaçırlar. Yəni ki, bu müəyyən inanclarla bağlıdır da. Buna inananlar var. Təbii ki, əsas gün ay deyil, hətta bundan bağlı belə bir lətifə də yaranmışdı. Birini aparırlar elektrik stuluna bağlamağa. Deyirlər ki, artıq bu sənin son gün dəqiqən, saniyəndir. Son sözünü söylə. Deyir, bir neçənci gündür? Deyir, birinci gündür. Deyir, bir ağır gündür. Bəlkə sabah qalsın. Yox, Lərə bacım, mən də söz demişim. Əgər haçansa mənə kimsə alsa, mən də may ayının 5-ci günü ayın 13-ü eləyəcəm. İnşallah, sən tapan olsa, alan olsa, sən də toyun olsa, onlar hamısı da eləyərsən. Onlar xoşbəxt bir insandır, mən onu deyəm. İnşallah, inşallah. Doğrudan belədir, ya. Elnur, bu toy məsələsi bizə belədir. Nə olur olsa, əsas toy olsun. Əsas birinci olur. Baxsən, mən qəribə toy adətlərlə bağlı, biz plusda bu yaxında bir necə deyə rubrika vardı. Çox maraqlı orada toy adətləri vardı. Birinci səndən soruşum ki, sən öz toyunda elə bir adət əlləmiz var ki, insanlar çoxu yadırğamışdı, eləmirdilər. Amma sən onu məhz toyunda elədin. Var belə bir orijinal bir adət? Mən deyim, orijinal deyəndə, məsələn, üzr istəmə ifadəmə görə, mən belə danışanda bir çox insanlar mənə səhv başa düşə bilər ki, məsələn, yekə-yekə danışır, ya ekrədə böyükləri nəzərə almır danışır, üzr istəmə qabaqçadan hər böyükdən. Gəlin gətirmədə zurna balabanla mən getdim. Sırf Azərbaycanın qədim alətlərimizdən biridir. Zurna balaban, nağaralar, davullar, belə bir gözəl və hamısı milli geyimdə. Hər kəsin çox xoşuna gəldi. Bir adət var idi, amma onu həyata keçirə bilmədim. Çünki mən Praqona gedib baxa bilməmişdim. Aş mərasimini. Aş mərasimində mən fikirləşmişdim ki, 3 yaşlı nənələr gəlirlər, bizim süfrəmizin şahıdır plovumuz, aşımız və ondan da əlavə həm aşımızı istədim ki, böyüklərimiz xeyir dua verə-verə bəyə gəlinə təqdim eləsinlər. Amma o, mən Praqona getmədiyimdən bu həyata keçmədi. Aşı afçan çıxartdı. Yox, elə nənələr gəlmişdi, amma mən istədiyim deyil. Sən istədiyin şəkildə alınmadı. Aydındır. Balanın toyunda inşallah. İnşallah. Bax, burada maraqlı adət əlillər var. Məsələn, bir neçəsini oxuyum.
Məsələn, Nikobar adaları var. Orada bəy yarım il ərzində seçdiyi qızın evinə könüllü olaraq qul kimi ən ağır işləri görmək üçün getməlidir. Yarım il orada qul kimi işləməlidir. O işləri görməlidir ki, sonradan uzun illər boyu arvadı bu işləri görəcək. Yəni, yarım il o işləri görməlidir. Yəni, dadına baxsın da. Nigeriyada, Topuş, bu sənin üçün çox maraqlı ola bilər. Mən Nigeriyada toy vaxtı qonaqlar sancaqla gəlinin geyiminə pul bağlayırlar. Odur ki, toy ərəfəsində gəlini o qədər yedizdirirlər ki, ölçüsü böyük olsun, pul bağlamaq üçün sahədə böyük olsun. Təsəvvür elə ki, bədənə bağlayırlar pulu. Yox da, paltar böyük olur. Hə, təsəvvür elə ki, məsələn, ya Göhərə, ya mənə paltar nə qədər ola bilər? Misal ki, uzaq bir az, bizə topuş alın, maşallah. 7 metrə təsəvvür gələn. Yox, olmaz ki, paltarı balanlı verirlərsin. Daha sonra, Pakistanda, bax, burada... Ailə böyüklərinin oğlana ağa gələ biləcək və bilməyəcək təhqirləri yağdırırlar. Yəni, ağına gələ biləcək, bilməyəcək təhqirləri, söhüşləri ünvanlayırlar. Oğlan bütün bunları soyuqqanlıqla qəbul edə bilirsə, deməli, sevdiyi qızla da evlənməyə haqq qazanır. Dözümlülüyünü yoxluyurlar da. Bəyi sındırırlar, vırırlar, geri deyirlər ki, evlən. Ay, sağ ol. O bəydən nə bəy olacaq? Toydan qabaq bəyi sındırırlar. Toydan solda iş cəhbasını çırpan kimi gəlin ətər çırpırsa. Dərdən bunu demişdi, de ala. Sonra gəlini sındırırlar. Məsələn, Topuşan, sən Mavritaniyada olsaydın, rahatca və çox-çoxdan xoşbəxt ola bilərdin. Məsələn, Mavritaniyada evlənmə yaşına gələn qızların ən azı 60, ən çoxu isə 100 kilo olması lazımdır. Yemək yeməyən qızlar orada cəzalandırılır. Şu haraydı ora? Mavritaniya. O haradı. Topuş biletlərini mən alıram. Mavritaniya İslam Cümhuriyyətidir. Biletlərini mən alıram. Məsələm. Toyla toy adətləri ilə bu qədər. Hə, necəsə Gövhər? Doğrudan bu müğəllələri sən... Verilişin əvvəlində elə eləməsəydiniz, lap yaxşı gəlmişdim. Xəbərin yenə... oldu da, pulu verdilər, aldılar əlimdən. Bir yasla deyəcəm, bir toy pulları deyəcəm. Mahları alırlar, pulları deyilər, sonra qazanarıq, verərik. Üst üstə bir 6 manat var idi. 6 manat əşdəd qəpiydi, nə? O da aldılar, bizi yarısı da dəmir puluydu. Buradan dedi ki, Elza, borç. Amma əgər hər şeyi bir qırağa qoyur, sənə qalan sarı kök oldu. Hələ bilməyəmiz verilişin axırına canım, bunun başında nə var hələ? Gövhər, doğrudan, təxminən, doğrudan, təxmini desək, kimlərdir sənə borcu olanlar? Və bu həqiqətən çoxdur bu. Bir birinci oturur burada. De. Aha! İndi qalan ondan soruşsun. Amma borç sayılmır da, çünki... Niyə? Gövhər xanım... Onlar hamısının adından özü danışır. Hamısında da eyni variyyatdır ya. Eyni hadisədir. Elə diskinin adı elə eynidir. Ona görə mahnı belə edə belə olarmı? Doğrudan bu mahnıları müğənnilərə verəndə hansı şərtlərlə verirsən? Pulla təmin edirsən? Mən şərt deyirəm. Bir dəfə mənə verilişdə dedilər ki, Gövhər xanım, ən bahalı bəstəkarsınız. 5 minə dedim, 6 minə də olur. 10 minə də mahnı verəm. Deyirəm, əlbə 10 minlik də mahnım var. Belə elə, deməli, sınaqqoza deyilənlər hamısı düzdür. Dedim, mən deyirəm. Amma mən ona o qiyməti qoyuram. Amma siz indi göstərin, deyin, onları 10 minə kim alıb? Yəni, aşağı yeri də olurdu. Yəni, heç aşağı, yuxarı bəzən elə belə olur, belə dostcasına, barter kimi belə. Amma bütün hamısı da sonradan deyir ki, düzdür, biz Gövhəri çox ürəyi təmiz bir insan, sağ olsun, Allah əsiyyə eləməsə. Amma kəş gəli biz pulum verəydik. Ömrü boyu zəhv vurur ki, sən canım, filan kəsin toydu, göd orada yarım satılır. Onu mən deyə bilərəm. Aydın oldu, aydın oldu. Yəni, o qədər də pis deyil vəziyyət. Yəni, pul almır, amma qarşılığında dost, tanış, yəni, belə deyək də, bir söz ayılarsa, hamam suyuna dost tutur. Yəni ki, zəhv vurur. Sən canım, get xalam qızının toyudu, bizim qızının toyudu, belə belə. Elə müdür, get sən ola. Məsələn üçün, Dilara xanım, belə bir şey yoxdur. Gövhər xanım, inanın ki, mahnını verir. Aha. Necə? Özə kimlərə mahnı verir? Kimə yazığı gəlib, ona mahnı verir. Astagfirullah. Yoxdur, belədir. Yəni, mənə Gövhər xanımın... Necə adama yazığın gəlir, ay Gövhər? Mən Gövhər xanımın mahnısı ilə tanındım Azərbaycana. Astagfirullah. Belə olarmı? Yəni, həddən artıq mənim solo kariyeramda böyük bir rolü olan, yəni, tanınmaqında Gövhər xanım oldu.
O da yəni əvəzsiz bir şeylə. Yəni ay mən o mahnını yəni bilirsən, çox gözəl çıxış vasitəsidir. Bilirsən, Gövhər xanımın mənim üzərimdə olan əməyi heç bir pulla ölçülmür. Yəni bunun qiyməti yoxdur. Başa düşürsüz? Gördünüz nə vaxt? Bəli, mahnının indi qiymətini bilirsiniz. Tay soruşmayın neçədir. Gövhər, o mahnılardan söz düşmüşkən, bəzi ağzı göçəklərdə var. Deyirlər ki, Gövhərin yazdığı mahnıların ömrü bir ay çəkir. İndi biz onu necə eləyə bilərik? Heç olmasa 2 ay olsun. Valla, bir aylıq mahnı hansıdır? Deyin. Deyirlər də, mən bilirəm. Deyə adını soruşdu, bəstələ hansıdır uzadaq. Dedim də, dedim, İmya, sestra, İmya. 8 ildir, artıq belə olarmını hər bir hələ tədbirdə istəyirlər. Hələ də səndən xahiş edirlər ki, hələ də o mahnını istəyirlər mənim. Gördünüz. Bu da bəs, sübutu eşitdiniz. Dilara, bəs biz hazırlaşıb gəlmişik bura. Aydındır, aydındır. Və sonra bunlardan başqa, mən deyim ki, Gəhər, sən mahnılarının açılıb da sarı köpdə. Amma yaxşı bir rəngi qalmış. Əladır, hə, qəşək aş dəmləmək olar, elini də qoraq çağıra bilərsə. Niyə əlvi belə vır, aşın sonra belə eləyir. Əsl belə el adət ilə. Gələ, toyət o aşdan gələydi, belə belə aşdan. Onu keç verdiniz də, bu sarı kök keç gəldi, çatdı mənim. O sərif nasıl erikdi? Keç atay, hə. Gövhər, sən mahnıları sözlərinin özünü yazmışsan da əksəriyyətindən. Əksəriyyətindən. Axır vaxtlar sözlərindən fikir verirəm, elə bil yorulmuşsan. Axır vaxtlar o əksəriyyətə aid olmur da, o şey başqa mahnılardan. Yox, niyə? Yəni ki, mənim üçün ən əsas odur ki, mahnı, valla mahnının deyirləri Gövhərin mahnısı. Bax, Quranaq, efirdə, neçə kameradır, maşallah. Maşallah, bir aləyyəti var kranda da bir yerdə. Hə, görürəm. Mənim mahnılarımı birinci sözlərinə görə sevirlər, valla. Bax, oradan etiraf edirəm. Melodiyası ola bilər, qəşəng olsun, filan, amma sözlər ki, olmadı orada. Hamı belə edir, filan mahnı sənkidir, deyirəm ki, məsələn, yox da. Həyli odur, sözlərindən bildim. Artıq buna öyrəşmişəm, heç kəs demirə qəşəng mahnıdır, pis musiqisindən, heç kəs artıq danışmır. Hamı belə filan mahnı var. Onun orada bir dənə sözü var idi, ondan elə xoşum gəl. Mən bilirəm artıq söz. Bax, çox qəribədir, əksərlərində bu belədir. Xaricən deyən, gülən bir insansan. Çox deyirsən, gülürsən, həmişə xoş əhvaldasan. Amma qələmə gələndə, yazıya gələndə, nota gələndə bu səndə çox sentimental lirik alınır. Gövhər Qəliz o heç. Gövhər Qəliz. Yəni, elə Oqtay mənə elə bir ad qoyub, elə bir brend qoyub ki, onu heç bir beynəlxalq müsabiqələr, heç bir mahnı. Və hər müğəlli də sənin yazdığını oxuya da bilir. Ondan sonra hamı artıq belə münasibət saxlayır. Elnur, sən qabaqlar Şeronda oxuyurdun, sən Şerondan ayrıldın, daha doğrusu sonra Şeron özü ayrıldı, sonra yəni içindən bölündü, iki hissiyə alındı, o Şeronda çay oxudu, bu Şeronda çay oxudu. Səncə hansı Şeron çayı içməli, içilməli idi? Məndən sonra heç birini. Ayda! Başım gəlir, deyəm. Niyə zarma deyiləm də? Zarma deyilir, təbii. Artıq getdi efirədə. Sizin üçün zarafatda deyirlər, bu çox da bilirik. Amma həqiqətə qalanda hansı dair? Şeronun çayının içilməli vaxtı Şeronun ilk vaxtlarıydı. Doğrudan. İndi də içilməli vaxtlardır, amma indiki dadı əvvəlki, məsələn, dadı əvəz eləyə bilməz. Ay, Elnur, toyla başlamışdın, toyla yekunlaşdıran söhbətimizi. Balayla niyə getmədin? Mən onu qeyd eləmişəm. Mənim ailəmin bir neçə özü Bakıda yaşamırlar, Azərbaycanda yaşamırlar. Onlar üst tutublar Azərbaycana və elə dedi, gəlmişkən bir burada istirahat eləyir. Qaqraz elə istəyilərdir, yayda Bakıda istirahat eləyir. Elə ona görə ailənin heç bir üzvü heç yerə çıxmadı. Dinən, siz olardınız orada, biz gələrdik ora, balayının bir dadını çıxarardın. Balayı keçirmədi, doşabayı keçirdi. Bakıda keçirdi, yəni ən şirini burada oldu. Bütün ömrünüz bal kimi keçsin, danışdıq, güldük. Reklamlardan sonra isə qonaqlarımız üçün artıq gülmək qadağan olacaq. Alqışlarınızla reklamlar. Neçə əti yiyən qartal var, ha? Onun pörtlənmiş mədəsi var. Dirə yemişəm, çox dadlıdır. Yiyirsən, əzizəm. Salla qız, salla, biraz quduralım ya. Hadi, hadi, hadi. Selim, süpürüm. Yu, yu. Yu? Yu. Dədə, baba necədir? Nənə, sizdə
Krosna var. Mirsalih Muradov sizsiz. Bəli, bəli, bəli. Ay, mən sizi necə çox istəyirəm. Düzdən mi? Tamam, tamam. Onun üçün təmizləyər düzdə. Bu nədir? İndi heyvan ayaqqabı giyinib gəzməyəcək ki. Peki, o zaman bozbaş nə? Bozbaş belə, çorbadan çox fərqli bir şey. Öylə mi? Afiyət evet. olsun. Dilimi belirliyim, oturuyorsun. Karara geldim ki, hemen o şarkıyı akıllı TV'ye vereyim. Sizde akıllı TV'lik daha bir besteler var mı? Sinenleri hanım dedi sen. Hani bizim sevda? Bravo. Qabları yuyarsınız. Siz də bildiniz də. Hadi, hadi. Hadi, hadi. Tamam, canı söyləyin. Ay, rica edirik. Bu deyilsin. Mənim param, deyil param. Kristal Jeb ət və ət məhsullarının Burgerland Fast Food restoranının sponsorluğu ilə burada və indi reklamlardan sonra davam edəcək. Paltarımdan. Çox gözəlsən, maşallah. Xoş gəlmişsən mənim həyatım. Ay, can. Nə gözəlsən. Sağ ol. Sağ ol, canım. İndi moda düşüb, ey bu əslində. Nə? Mən modla gedirəm də, bilmirsən, bəs. Paltarım xoşuna gəldi. Sən istəyən kimidir, bax. Çox gözəlsən, maşallah. Özün demişdin, elə olsun ki, elə bil ki, sən mənim kəpənəyimsən. Çox gözəlsən. Kəpənə oxşayıram. Çox gözəlsən. Bax, bax, bu mənə olur, baxasın. Kəpənəksən oxşayır, sən yox. Sağ ol, canım, xallı, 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 xallı. Maşallah. Mən bugün sənə xoş söz demək istəyirəm. Buyurun. Dəvət elədiyin üçün çox sağ ol. Şam yeməyinə. Əziyyət çəkdin, amma çox sevindim ki, mənə dəvət elədin. Buyurun, əyləş. Yox, sən. Az, otur, mən də oturum da, nə? Otur. İkimiz heç kim yoxdur. Əlbəttə bizim. Mən dedim, gəlmişsiniz Elit restoranına, buyurun. Sifarişlərinizi eləyə bilərsiniz, xoş gəlmişsiniz, buyurun. Buyurun, xoş gəlmişsiniz. Menyudur da bu? Bəli, menyudur, buyurun. Nədir? Menyu. Rahat oxuya bilərsiniz, buyurun, tutun burada nə, oxuyun, rahat, rahat. Bilə? Buyurun, bəli. Narahat olmayın, narahat olmayın. Oxuyun, buyurun. Aaa, yenisiniz, xanım? Biz belə elə ki, tez sifariş eləsinlər də, vaxt gedir. Bura qoy külü üstümə. Kömərə saladı qədim yemələ çıxırdır. Ha? Bura necə oxuyur? Üstün yandıraqsan, tez şovar tez alıbsan. Deyən görüm, Meksikan titimizdən döşətirilən. Aa, heç oxuya bilmədik ki, ay qız, bu nədir? Aa, yox, mən mənim restoranda otura bilmərəm. Kesir bura. Esasın yanar. Qonu tükləri yanar, oyn ilə. Narahat olmuyor, xanım. Mən bizdə Meksikan timsahının döş ətinə hazırlanmış şeytma var. Timsahın nəyinlə? Meksikan timsahının döş ətinə hazırlanmış çırtma. Yəqin o 100%. Meksikanskidir. Həmən Meksikan timsahının ətinə hazırlanmış supumuz var. Yox, eşidirsən. Sup? Bəli, çuğundur supu. Nə supu? Çuğundur supu. Meksikan timsahının döş ətinə. Yox, şarad çuğundur ara. Şey, bu, leş əti yiyən qartal var ha. Onun pörtlənmiş mədəsi var. Mən bilmişəm, çox dadlıdır. Yiyirsən, əzizim. Mən onda yiyəndən sonra yüzvə saçım bu rəng olacaq, ha? Yox, saçını tezir elətmişəm.
21-ci nömrədə həmişə 22 qoydum, bir gün 21 qoydum. Hanım, bizdə deməli şey də var, qızardılmış yeməklər də var. İstəyirsiniz qızardılmış yeməklər gətirək. Bax, bizdə qızardılmış suşu var. Suşu? Bəli. Suşu nədir? Suşu da kitayski suşu balıçka ilə yeməyə. Yiyirsən, yox, mən kitay, mən bunu belə yapmışsın. Yaxşı, salat istəyirsiniz, salat. Sən belə yiyərsən. Aaa, bildim, hissə verilmiş salatı var. Stalişli. Bax, ondan istəyirik, istəyirsən. Mənim əzizim, həyatım, nə istəyirsən, mən də onu yiyəm. Sağ ol, qədəmə. Sonra bizdə qədimi yeməklər də var, istəyirsiniz? Qədimi yeməklər, laf qədimi, yoxsa orta... Siz qədimi xoşlayırsınız da yeməklər. Mənim həyatım nə istəyir, mən də onu yeyəm. Bax, qədimi yeməklərdə əla qurtlanmış aşımız var. Nə ürəyiniz, mən də onu yiyəcəm. Qurtlu xoşlanmırsan, qurtlu xoşlayırsan. Sən yeməsən, dinəməyəm. Yaxşı, biraz ağırlaşmış kələm də olması var. Yox, sonra mədəm qaynayacaq. Nə gətirəm onda hələliksən? Yox, siz bizə hələlik su verin, qazlı su. Biz fikirləşək də bir şey, qazlı su. Xanım, o qazını çıxardın, qazsız gətirin. Sonra mədəm qaz yapacaq. Mən elə hərdən elə fikirləşirəm ki, adətən insanlara və sevgililərə bu gün mütləq vacibdir. Mən özüm ağır bir işdə işləyirəm. Sən... Demişə, çolkan biraz az ki, belə pis durmur. Çox gözəlsin. Sənə çox gözəlsin. Yox, gözəl sən olursan, mən yox. Sən çox yaxşı insansın. Təşəkkür eləmə, həyatım. Mən çox sevindim ki, bu günlərim o boyutda işin içində sən məni restorana dəvət elədin. Nə seçirsin, nə yiyirsən? Boynum qırılar, cacardım yerdə. Xanım, bu niyə? Bunu ürəyimdə deyirəm, nə ürəyimdə? Buyurun, xanım, bu sizin suyu. Ay, dostum. Bu da indiş qoymurtasıdır, sizin üçün. Sağ ol. İçini suq eləyibsiniz. Bəli, bəli. Mən özüm, ondan bilirlə, bir iki dəfə gəlmişəm bura, atamla. Hə. Atamla, nə, ancaq atamla gəlirəm. Buyurun, bu da sizin. Bizdə razmerə görədir. Hoş olsun. Başqa? Hələ içində lazımdır. Çağırarsın. Yaxşı. Çox demə, bunu içirsən, sonra da... Bunu içirsən. Bəli. Mədədə yaxşı sərinlik verir adama. Çox. Ümumiyyətlə, dəvə quşu, dəvi oxşamır, həm də quşu oxşamır. Çox maraqlıdır. Bəli. Sən ümumiyyətlə belə işlərə baxırsan, heyvan belə işlərinə. Əlbəttə. Xoşun gəlir. Əlbəttə. O canavar ki, gəl parçalayır, ey ceyranı. Bəli. Bax, o yerində mən çox ağlayıram. Sən yürəyən ağlayır. Ağlayır, ardan. Hə, onda yumurtanı iç, səsin baxın. Sən yumurtdan çıxardın. Onlar belə üçün. Belə olmaz. Bir saxı nazik-nazik. Müsiqin görsən. İşte mi? Bəs niyə mənə su verməyiblər? Kişilər su içmirlər. Üzr istəyirəm. Mən istəyirəm bir dəqiqə oradayım. Pudralanmaq istəyirəm. Olar. Buyurun, buyurun. İndi kəpənəyin gələcək. Darıxma. Selim süpürüm. Yo. Oranı yox, hə? Salam. Necəsiz? Ağlayam, sən necəsiz? Ay, mənəcə xoşbəxtəm, çox sağ olun. Allah gözləmi inanmıram. Mən sizi doğrudan görəm. Allah mənsə toxunu. Ay, Allah, ölürəm sizin dərdinizdə. Mir Salih Muradov sizsiniz. Bəli, bəli, bəli. Ay, mən sizi necə çox istəyirəm. Gözləmi inanmıram. Olar, bir dənə sizi çəkin, sizi çəkin. Bir dənə sizi istəyirəm. Facebook, əlini çəkin. Facebook-a qoyacaq. Çox sağ olun. Siz sağ olun. Haradasınız bu vaxta kimi görsənmirsiniz. İndi arsız sizə görə gəyib krosun antena almışıq ki... Saçma əktirməyə getmişsiniz. Xarici ülkələ kanalında görüb. Saçma əktirməyə getmişsiniz. Amma keçəl daha xoşuma gəlirdiniz. Klipinizdə keçəl ediniz axı. Mən sizi keçəl sevmişəm. Eybi yox, nə fərqi var ki? İnanırsınız, sizin hər dəfə mahnınızı qulaqsanda ən azı yalan olmasın 7-8 lezv işlədirəm. Özümü doğram eləyirəm sizin yolunuzda. İstəyirsiniz, yenə doğrayım. Lazım deyil, qurban olun. Sizə qəşəng kokteyl gətirmişəm, buyurun. Mənə görə də... Belə iç, belə moddur. Doğulub eləyərsən, yavaş ol. Çox sağ olun. Ay Allah, anam eşit, inansız, bu yaxınlarda qardaşımın toyu olmuşdu. Atam dinləkçi olursa olsun, Misali Muradovu toya çağıracam. Prosto kontrol olmadı, zəyən vura bilmədi sizə. Amma demiş, neçə olsa zəyən vuracam, çağıracam. Bir də mamama, zəyən mamama yürək var, deyəcək. Əlimdən tutun, xaş edirəm.
Alo, mama, yuxarı qalxma. Mama, bizə kim var yanımda? Mirka. Kim? Mirka da. Mirka nədə? Mirzəli Muradov da mama. Təzəvr isə. Necə bəxtsumda görmüsən? Yaxşı mama. Müsaadet edirsin? Əlini çək, əlini çək. Xam, naxam. Kimi yolmusan əzizim? Damski otağın qabağında bir də arvad durub. Nə təlmə əsəbləşdirdik? Otur. Deməli, deyirim keç də. Ay, kadın keç də. Mən ora girməliyim, pudra çəkəm də, pudra. Mənə qayda özün keç. Neysə, o dedi keç, mən dedim keç. Axı, sən qoca arvadsan, keç də. Körmədin yazın saçı nə gündə idi? Gördüm keçmir, onu tutdum. Yoluşdu, gətirdim qapının ağzına qədər. Ha. Mənə qədər əsəbləşdirdi ki, mən də axı, baxımında belə insanam axı. Belə. Onu tutdum, qaldırdım göyə, iki dəfə tulladım. Ay, maşallah. Düşdü yerə. Dedim, pis o da, Anji. Ölmədi. Əzim, mən üçün darıxdın. Darıxdın. Mən də darıxdım. Yumurtdan içdin, qutardın. İçin, qutardım. Bu hanı? Buyurun. Salam. Axı ki gəldiniz. Gəlin də bayaqdan oturmuşuq, darıxmışıq. Deməli xanım, bizdə göbələk salatı da var. İstəyirsiniz onu? Hə, göbələk salatı istəyirəm. Deməli göbələyin içində bizdə gilasdır, biraz vişnədir, mayonezdir, bir də xiyardır. Göbələk yoxdur? Yox, göbələyi vursan da onun dadı nə olar? Bəs onu niyə göbələk salatı deyirsiz? Müdür də fantaziya seçib. Buyurun. Fantaziya yaxşı. Bu müdiriyyətdən sizə hədiyyədir. Sağ olun, çox sağ olun. Çox sağ olun. Sizdə toyuq var. Bizdə bəhbəhlə bişmiş toyuq var. Yalan deyirik. Onu da verin. Biraz həyat yoldaşım olacaq insana. Buyurun, dadına baxın. Bu nədir? Qalan bu qaldı. Bu əyağıdır ki. Oynan olan bu. Onun üçün təmizləyərdiniz də. Bu nədir? İndi heyvan ayaqqabı giyinib gəzməyəcək ki. Geçən pendirimiz var, muzikalli pendir. Yersiz xanım, gətirək. Hə, istəyirik. Pendir. Mən ümumiyyətlə pendiri yeməkdən sonra yiyirəm. Muskalli pendirdir. Yumurtanı götürüm. İçməyəcəksən ki? Yox, içməyəcəm. Çox sağ ol. Buyur. Kirpi meyvəsi var, istəyirsiniz? İstəyirik. Onu sıxardız da. Sən onu sıxarsan, suyunu mən içərəm. Baş. Sonra bizdə gözə görünməyən çips var. Hə, bir, onunla da ver. Pendirlə o yaxşı gedir. Hoş olsun. Çipsi hanı? Demirəm, gözü görünməyəndir. Hə, sən bunu sıxmayın içinə, mən suyun içimdə. Sonra, hanım. Sıx da. Bunu necə sıx? Bunu sən tanıdığın kişilər də sıxa bilməz. Mən sıxaram, qoy bura. Təki sən məndən istə, mən sıxaram. Hanım, onun sıxmağın mənası var da. Sarımsaqlı saqqı istəyirsiniz? Bəli, istəyirik. Bax, deməli, bu çox maraqlıdır. Buyurun, bu saqqızı çeynirsiniz. Muş olsun. Muş olsun. Sağ olun. Sonra ağzınızda saqqız iyi gəlməsin. Yenə buyurun, sarımsağı yiyirsiniz. Onlar əksin eləmək. Bu yumurtanızı yox, götürün. Yox, onda zövqülü olmayacaq. Buyurun, bu da sizin çörəyiniz. Çox mən özüm demişəm, kökəlləm deyin, dedim balaca-balaca çörək gətsinlər. Muş olsun, muş olsun. Sağ olun. Sağ olun, gedə bilərəm. Düşdüyüm. Başqa? Başqa hələ iş nə? Çox sağ olun. Muş olsun. Muş olsun. Sarımsağı süyürt. Çörəyim. Çörəyi sarımsağı sürtsən. Hə. Onu yiyirsən. Buyurun. Ağız var. Dilimi belirleyip oturuyorsun. Yo, eləmək olar. Bu da bir fantaziyadır. Sadece onların onurmağın içinde çertekleri var. Ne var? Çertek. O nedir? Sümük. Dənəsi. Dənə? Mən bilən o çertek adlanır axı. Çertek de demək olar, dənə de demək olar. Baxın kim necə. Sən üzü istəyirəm. Bir dənə baxım görüm o xalanın axırı nə oldu. Buyurun, buyurun. Bir dənə onu deyib gəldim. Amma tez gəldi. Uçur amma, gəldim. Ah, bağışlayın. Buyurun. Ələşmiyorlar. Əlbəttə buyurun. Mən görəm.
Siz alicənab insana oxşayırsınız. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bugün bizim görüşümüz var. Oğlum qəbələ çıxmayıb. Biraz sizin yanınızda əyləşə bilərəm? Əlbəttə, buyurun. Təşəkkür edirəm. Və siz, mən sizi gözləyirəm bayaqdan. Doğrudan. Əlbəttə. Nə yaxşı, çox şad oldum. Bunlar hamısı mənim üçündür. Əlbəttə, buyurun. Bunlar sizin üçün, baxın. Sizi çağırılı deyəsəm. Ay, maşallah. Sinənləri xanımdır deyəsəm. Siz aclıqdan çıxmısınız. Dinən bəlkə rəqs eləyək. Buyurun, əlbəttə, buyurun. Təşəkkür edirəm. Musiqi zakaz eləyində oradadılar. Aha. Yo, belə yox da. Ha. Sağ olun. Ne olur ki bana? İstəyirsinizsə, telefon nömrəmi verərdim. Buyurun. 2 gilas. Yadınızda saxlayın. 1 pendir. 1 gilas. Elədi. 213. Bir suxari, bir saqqız, 12, qalan dözünü taparsan. Sağ olun. Əzüm. Əzüm, buyur otur. Ben orada... Mən orada dam otağımda olanda budur amca. Burada bir dənə mahnı çaldı, mənim ritmə düşdü. Bəli. Bir dənə, bir dənə çalsaydılar. Elə bax, güzgəyə baxa-baxa ritmi tuturdum. Mən elə yaraşırdı. Əzim, əyləş, yeməyə bir sonra. Bir dənə ritmi tutum sonra oturum da. Bax. Əzim, gəl əyləş. Zivə getmək vaxtıdır. Ay, qız! Tango məni oynatdı. Ümumiyyətlə, sən hansı ritmli kişisən? Evə, yəni, hansı evə gəyir? İli bizə, ili sizə. Bizə gəyir. Mən çağırmışdınız. Bizim şotumuzu gətirərdiniz hesabını. Şotunuz 1500 manatdır. Sən də... Siz mənə dəvət eləmiş. Evi yox, biz kartla olar. Əlbəttə ki, biz... Zəhmət olmasaq bu kartla çıxardardınız da. Xanım, birincisi bu metro kartıdır. İkincisi bunun içində uzağa başı 2 gedişlik olacaq. Bu dərədə 30 qəpik. Belə onu... kart yoxdur. Onda siz bir dənə deyin də müdürünüzə ki, biz sabah göndərərik hesabı olar. Bir dəqiqə, mən müdürlə danışım gəlir. Bir dənə danışın. Deyin, mən dedim də, mən. Utan, xoşuma gəldi. Qəşən gidə. Yaxşı, bizə yedirik. Sizə papam qoymur. Niyə? Deyir, toydan qabaq olmaz. Müdürlə danışdım, deyir, problemi yoxdur. Buyurun, siz qabları yuyarsınız. Siz də bildiniz də. Evi yox. O xalı oradadır. Saçını yolduğum. Gidək onu elə... Neyse. Uzay.
Necəsən? Ağlayam. Ağlayam. Mən belə baxdım, orada sən çox özünə məxsus manevrlər eləyirdin, ha. O topuş bilmirəm nəyin idi, amma əvvəlcə çox belə necə deyim, maraqlı münasibətləriniz vardı. Sonra kim gəldi, dedin, buyur əyləş filan. Başa düşmədim o münasibətləri. Yəni biz həmişə subayıq da. Aydın da. Amma ən maraqlı, ən yadda qalan hissəsi hansı oldu bu parkda? Elə hər biri, hər biri, hamısı. Hər bir dəqiqəsi. Xoşunuza gəldi mi sizin də? Elə isə alqışlayırıq və ən nəhayət Gövhər, artıq sənin kimi gülmək qadağandı. Başladıq, nə başladıq? Alqışlar. Sabahların sultanı geliyor, bayan geliyor. Ay günaydın, günaydın, günaydın. Hoş geldiniz, sefalar getirdiniz. Hadi benim havamı ya. Günaydın, hoş geldiniz Sefa. Hayır kız nasılsın ya? Günaydın, hoş geldiniz sefalar getirdiniz. Getirdin. Ne getirdin bana? Hiçbir şey mi? Allah cezanı versin ya. Tamam başlıyoruz. Bugün çok maraklı konaklarımız var. Ah ay ay ay. Hadi. Ay, kurtar be ya. Ben bugün program aparmalıyım yok seninle burada oynamalıyım. Ay Allah cezanı versin ya. İşte başlıyoruz. Bugün çok güzel, önemli konularımız var. Konuklarımızdan biri Azerbaycan'dan gelmiş. Besteci kendisi Gövher Hasan... Neydi adı? Hasan Zada geliyor. Hoş geldin, sefalar getirdin ya. Hadi, hadi. Teşekkür ediyoruz ve Türkiye'nin divası Bülent Ersoy geliyor alkışlarınızla. Hadi, hoş geldiniz, sefalar getirdiniz. Nasılsınız Bülent Hanımcığım, nasılsınız? Hoş geldiniz. Nasılsınız? Teşekkür ederim her birinize. Buyurun siz yerinize. Sana hediyem olsun. Ay teşekkür ediyorum Bülent Hanımcığım. Biz de sizi çok sıcak seviyoruz. Bana. Ay buyurun eyleşin, buyurun. Yerinizi alalım. Ve programımıza başlıyoruz. Numaralarımızı biliyorsunuz, buradan da kaçacak. Arayın, sorularınızı sorun ve ilk sorum size olacak. Gövher Hanım, benim bir komşum var, Azeri kendisi. Ben söylerken ki Gövher Hanım gelecek, o bana bir iki söz öğretti. Çalışacağım, öyle konuşum.
Nə tərsən? Dədə baba necədir? Nənə, sizdə krosna var. İndi olan hamısına birdən cavab verin. Olar, onları bir-bir lazım. Özür dilərim canım. Ay, ay tamam ya. Allah kahretsin seni. Ay, ay özür dilərim ya kız. Bana sıcak. Sizdə krosna var. Bizdə nə yaxşı şey varsa hamısından var. Öylə mi? Problem yoxdur. O zaman bir sorum sizdən. Fatma Gülün suçu nə? Fatma Gül? Bilmirəm, o nə suç eləyibsə, burada eləyib də. Amma bizdə orada, efirdən elə görsənir ki, o biraz belə dikbaş qızaşırdı. Allah cəzanı versin ya, biz də qızıqsı ya. Allah qahretməsin. Bana bak. Evet, buyurun. Ben bugün çok sınırlıyım. Neden? Ne oldu? Bu da bu. Ben baktım böyle diye. Buyurun. Gelmedi. Kim gelmedi? Aşkım. Ha? Bülent Hanımcığım, sizin aşkınız mı var? Ben ne zaman tek oldum yani? Benim her il aşkım var. Öyle mi? Kim iyiymiş? Çekemez ismi. Çekemez kim? Çekemez benim aşkımda yani. Kahrolasın ha. Tamam kız. Allah cezanı vermesin ya. Evet buyurun. Oy bana sıcak oldu. Sıcak şlapanızı çıkardın lütfen. Çekemez dedi, bana böyle çok yakışıyor. Öyle mi? Sakla görüm. İsmi çekemez mi? Allah'ım. Allah. Ay ne güzel. Şu kız iki seni. Nerede kaldı o? Kim? Benim aşkım. Ay getirin ya bunun aşkını Allah. Allah aşkına ya. Of. Buyurun. Siz de hemşe benim. Tamam tamam. Getirebilir misiniz? Ben de geleyim oraya, Allah cezanızı vermesin. Allah. Buraya getir. Bu benim aşkım. Siz. Allah mesut etsin. Ananı babalı elinizde kalsın. Sen bana söyledin sıcak olmayacak. Gövher Hanımcığım, İbrahim Tatlıses'i Azerbaycan'a davet ettiler. Küçük düğününe. Bilmiyorum Nüşhabe mi davet etti yoksa kim idi adını bilmiyorum ben de. Ben onları tanımam. Ay ben de şuraya yazmışım. Manaf kimse. Besteci mi o da? Yok, şarkıcı. Şarkıcı mı? Evet. Siz onu şarkıcı gibi kabul ediyor musunuz? Ya düğünlerde güzel söylüyor ama. Öyle mi? Siz evet. Kendi düğününüze davet eder misiniz Manaf? Yok benim düğünüm çoktan yıllar bundan önce olmuş da o çok genç birisi çok o zaman. Çok güzel gencmiş. Yani. Evet bilmiyorum Nüşabe yani. Mi yoksa Manaf mı? İbrahim Tatlıses'i. Yani ne fark eder? Yani ne fark gelmiş. Eder mi? Yani. Davet etmiş öyle. Küçük düğüne. Ve kendisi Türkiye'ye kayıttıkta söylemiş ki ben biraz Azerice konuşacağım ki size daha aydın olsun. Olsun. Kendisi imparatorumuz söylemiş ki ben Azerbaycan'a festivale gitmişim. Sormak istiyorum. Ay lütfen ya sınır ediyorum. Lütfen rica ederim ya. Döyeceğindir. Rica ediyorum ya. Döyeceğindir. Bu benim programım ya. Sen bir çeneni kapa. Bugün ben görürüm pis kurtaracak bu veriliş. Aha. Bizlerde... Aha. Türkü pis, kötü. Kötü. Kötü söyleyene çorba diyorlar. Merci çorbası. Merci çorbası. Sizde ne diyorlar? Ay bizde hiç öyle şeyler, laflar söylenmez yani. Peki o zaman bozbaş ne? Bozbaş böyle, çorbadan çok farklı bir şey. Öyle mi? Afiyet evet. Olsun. Evet, soruma geleceğim. İbrahim Tatlıses küçük galiba. Düğünden geldikten sonra... Basıma çıkmış ve söylemiş festival ki... Festival mı? Evet, söylemiş yani, ki festival. Yani anlatayım küçük onu. Düğününe festival mi diyorlar yoksa küçük düğünü festival gibi oluyor? Yani küçük düğünler böyle festival gibi. Yani büyük düğünler böyle böyle kalabalık yani o şey oluyor daha kız, güzel. Kız senin Türkçen çok kötü. Yapma sen ya. Sen kendi dilinde konuş lütfen rica et. Evet. Anı anlamazsın sen. Hayır ben seni ben Türk'üm ben sen Türkçe konuşuyorsun ben seni anlamıyorum ya. Kendi kapa çeneni de kız. Gördüm. Özür dilerim. Sanatçı. Bizler gelip Bakü'de konser veriyoruz. Küçükler geliyor. Ben gelsem ben. Ya. Şarkı verebilir miyim? Özür diliyorum yani. Konser? Aha. Ya, muhteşem olur ama. Çok muhteşem. İşitti. Biletleri size... yer misiniz? Kalkın. Ya herkes öze alacak yaymağa lüzum yok yani. Teşekkür ederim. Konser dediniz. De bayaktan sizin bir şahin. Kız. Sizin bir şarkıcınız var hem de kendisi bestecilik de yapıyor. Elzama adı neyse
Elza. Elza Seyitcan. Evet, evet. O kendisi bana şarkı verdi. Söyledi ki, rica etti ki ben programımda o şarkıyı seslendireyim. Ve ben şarkını dinledikten sonra karara geldim ki hemen o şarkıyı akıllı TV'ye vereyim. Size akıllı TV'lik daha bir besteler var mı? Onun sesi çok kötü geliyor lütfen. Ya o kadar da değil yani. Şey, onun bir konseri olmuş ya böyle. Hayvanlara mı hayvanlar verdi? Hayvanlar için evet. O olabilsin. Oradan bir parçanı verebilirsiniz. Ama öz şarkıları çok iyi. Öyle yani mi? Güzel şarkılar var yani. Kameramancı beni çek. Şimdi bağlanıyoruz. O tamam. Konuşuyor, beni çek. Aha. Sana o mu lazım, ben mi lazımım? Hayır. Tamam, rica ediyorum. Sınır yapmayın. Şimdi reklamlar geliyor. Ve reklamlara hepimiz biliyoruz nasıl bağlanıyoruz. Bizim daimi izleyicilerimiz var burada. Siz de lütfen hepimiz bir yerde. Biz reklamlara böyle bağlanıyoruz. Reklamlar. İşte hepimiz bir yerde lütfen. Lütfen, lütfen. Reklamlar. Bağlandık reklamlara. Kes, kes, kes. Ne söylediniz siz? Kameraman şimdi beni niye götürmüyor? Tamam şimdi. Ulan ya. Çeksene be. Elenme. Nereye bakıyorsun sen? Allah. Allah cezanı vermesin ya. Allah versin. Kahretsin. Bana gelen sana gelsin ya. Ben ne kadar. Hayatımı mahveledin. Bana kim dedi ki Türkiye'ye? Cezanı görelim. Ay sınırlanma. Ay sınırlanmayın canım benim. Ya yani. Şimdi biz reklamadan kaydıktıktan sonra. Bizde de olur ama bu kadar değil. Sponsorlar yani. Nerede? Hepsinin arkasınca ben mi koşmalıyım? Buradan Bakü'ye kadar. Çok çok zor ya. Program çok, yapmak mi? Çok sizde mi böyle? Hani yok. Sponsorlar? Yok bizde hiçbir problem bak, yok kız, ki. Bak kız Allah cezalarını vermesin ya. Bülent İnanıcı siz sınırlamayın. Ulan getirsene ya, neredesin? Allah cezanı vermesin. Bu ne? Bu bizim meyve su şireleri. Buyurun afiyet olsun. Bana getirmiyor musun? Göher Hanımcığım bu bizim sponsor. Afiyet olsun. Tüme, tüme, tüme. Afiyet olsun. Bu bizim sponsorumuz. Tadım tudum meyve şireleri. Lütfen rica ederim bu sponsor para yani anlıyorsunuz. Ha, oldu tamam anladım. Yani bunu reklamlardan kaydıktan sonra rica ederim. Gülümseyin, tadın, gülümsün ve deyin. Çok tatlı, çok lezzetli, bayıldım. Siz de bayılın. Yani doğrudan mı bayılacağım yani? Vallahi billahi, bak, bir meyve şey şiresi mı? Vallahi. Tamam mı? Kaydık. Tamam. Hadi. Hadi, hadi, hadi. Aman. Of, of, of. Baktıkta biz çok şirin şirin sohbetler ettik. Çok şirin. Ay çok. Çok böyle. Çok ha. Evet arkadaşçasına. Ve bizim sponsorlar var Göher Hanımcığım. Tadım tudum meyve şireleri var. Buyurun siz de tadın. Fikrinizi söyleyin rica ederim. Allah sen kurban. Beni göstetme, ben yönetmenlik edeceğim. Evet buyurun tadın. Ben buraya gönderende bunu dememişler. Buyurun rica ederim tadın. Tadın tadın. Ay bayıldım. Tadmadı. Yani çok güzel tadmadı. Yani. Kız tadmadı, yalan konuşuyor. Ya dudağımın şeyi var burada yani. Dudak ne? Ay rica ederim tadar mısınız ya? Bak ruşu kalmış. Tadan bile tadır. Ay aşkımsın ya. Nasıl olmuş? Of be. Ay yani, afiyet olsun. Tövbe. Afiyet olsun. Siz de tadın rica ederim. Narahat olmayın. Tadın. Şimdi gülümsün ve deyin çok tatlı. Çok tatlı. Lezzetli. Güzel. Siz bayılacağım de yani. Bayılacağım. Ay bayılıyor. Şok şok şok. Gövher Hesen Zadi bayılıyor. Evet. Ama ondan değil de tam. Ama çok lezzetli. Çok yaşlı değil. Göher Hanımcığım siz mırıldar mısınız? Ümumiyyətli eləməmişəm heç vaxt. Ama şefere görürəm bu verilişdə nəsə deyəsən. Onda kudur. Yo o olur. Kudurdunuz mu? Bayağı kudurdum. Benimle burada. Niye kudurmadın kız? Ay Bülent Hanım. Yakışmadı mı bana kudurmak? Aşkım. Ele kudururum ki ben. Canım eleme, çok kudurmayalım. Lütfen rica edin. Eleme. Göher Hanım biraz onda mırıldasın o. Mırıldayın lütfen rica edin. Görüm o mu yakışır mırıldıyor ben mi? Ya sizin yanınızda ben öyle mırıltı falan yapamam. Tamam o zaman onda siz mırıldar mısınız yani. Biraz rica ederiz. Alkışlar geliyor. Hani bizim sevdamız devirirdi dağlar, hani bizim sevdamız.
Ağzına sağlık. Çok güzel. Ağzına sağlık. Tamam. Mühteşem yani. Çok muhteşem idi. Bir alkışlar gelsin Bülent Hanım'a, rica ediyorum be. Deha Hanımcığım, bugün size bir sürprizimiz var. Biz çok düşündük, bugün size nasıl bir sürpriz yapalım. Ve karara geldik ki sizin bir klipiniz var. İlk işiniz. Hay seyirciler. Gövher Hanım'ın tasavvur ilk edeyim. İşi. Rica ederiz. Buyurun. Bakın. Tasavvur ediyorum. Ama şey yani birkaç burnu benim değil. Nasıl sizin değil? Yani, kestirdiniz mi? Ya orada plastik mi oldu? Kesenden sonra böyle bitmez ama, değil mi? Hı-hı. Yani o bir daha öncesi. Bir dakika, anlamadım ben. Bu siz değil misiniz? Ya yapma ya. Rica ederim. Ama çok sizsiniz. Güzel biri. Yani. Size söylemedim, para aldım, telefonla konuştum, gelip büyüyoruz. Bana söyle. Bir saniye rica ederim. Nasıl yani o değil? Peki neden buna çağırdık biz? Neyimize lazım? Biz bu klipe göre... Hiç ben bunu tanımıyorum. O benimle bir sahneyi mi paylaşıyor? Ay özür dilerim ya, ben bilmiyordum. Gördüm dedim akırda davet. Biz bu görüntüleri gördük. Çok hoşumuza gittik. Kızın yani onculuğu. Ona göre ben çağırmışım. Evet, onculuğuna göre çağırmışım. Ben görürüm akı bayağıdan. O değil mi? Evet o değil mi? İstemedim mi para alacağım? Kız kendisi söylüyor. Nerede benim param? Ay kız getir. Ben ne bileyim ya. Ben ne yaptım ya? Nerede benim kız? Karacığım. Canım tamam. Ben ne bileyim. Hadi tamam. Hadi. Ne hadi hadi. Tamam canım. Sana söyle ay, benim param. Ay rica ederim. Bu değilsin. Ay tamam. Nerede ben param? Ne yaptım? Ben ne yaptım? Nerede param? Ne yaptım? Ben sana benim paramı ver. Necə proqramlar var. Görsən yani necə mənim, qonaqlar var. Mən başqasını heç gözləmirdim də. O bəxt məsələsi var. Elə mən qonaq deyəndə gəlir falan gəl. Mən başa düşdüm ki, ondan bir verilmiş şeydir. Mən Türkiyədə olanda həmişə ən qorxduğum belə verilişlər olub ki, nəsə gedib ora düşməyim də. O da öz gördüz də hamısını da inkar elədim. Ha, hamı gördü. Nə dedilər dedim, bizdə elə deyil. Yani, çox yaxşı elə, bizi təmsil elədin. Çox bəli. Yaxşı çıxış eləyirdin. Ümumiyyətlə proqram necə idi? Amma çox nə idisə o bilmirəm də. Doğrudan tərifə layiq deyildi mi? İçmədim ki. İçmədi. Orada adam benim her şeyi içer. Hiç bayılmadın i̇ndi, ki. İndi bunu afarım orada içeceğim. Orada ve sonunda neden tariflədin kız? Döyəcəydilər. Ama bu ekrandaki doğrudan da o xanıma eğer doğrudan da bənziyirəmsə, onu çok gözəlim. Bunu qeyd edeyim. Çoxdan da bu 3 ayda deyirlər ki, sən gəncəyim. Murad Ariflə aramızda. Mən gəncəyimdə ama belə bir 20 il öncə belə gözəl olmamışam. Ama onu demək istəyirəm. Sən həqiqətən çox gözəlsən. Çox o vaxtı da gözəl idi. Ama doğrudan qəşəng qızdı. Ben baxanda dedim, doğrudan gözəl bir xanımdı. Ama herkes
Niyə o bilirsiz kimi necəli? O Abadok var. O Abadok. O Abadokdur. Mən deyim ki, qaşın qəşəng qara, gözlərin qara. Burnumda ancaq o dəqiqə görünür ki, o məndir. Profildən göstərir. Dodaqları çox belə qəşəng, belə. Ümumiyyətlə o da çox qəşəngdir. Sən də o sənə bənzəsən. Allah can salamat eləsin. Çox sevimli bizim sənətkarımız və Azərbaycan xalqı doğrudan da onu çox sevir və mən onunla reklam olunduğuma görə çox fəxr edirəm. Gündəmə gəldiyinə görə. Təşəkkürlər. İndi isə mən sizə sponsorlarımızdan danışmaq istəyirəm. Verilişimizin sponsoru dadına dad, ləzzətinə ləzzət çatmayan Kristal GF ət və ət məhsullarıdır. Bütün çeşidli olan ət məhsulları bir-birindən dadlı, ləzzətlidir. Ona görə ki, beynəlxalq standartlara uyğundur, Alman texnologiyasından hazırlanır. Ondan başqa, ən əsası, sanitar-gigiyenik qaydalara ən yüksək şəkildə riayət olunur. Kristal GF ət və ət məhsulları ailənizin sağlam qidasıdır və təşəkkürlər Kristal GF ət və ət məhsullarına. Ona görə ki, bütün bu mövsüm boyu, ümumiyyətlə, illər boyu bizimlə birgə işlədilər. Təşəkkürlər və onlara da bol-bol istirahətlər. Sponsorumuz dünyanın 56 ölkəsində, Amerikanın 50 ştatında olan dünya markası Burgerland Fast Food restoranı Azərbaycanda yalnız və yalnız Sumqayıtda. Gənclərin əvəzsiz istirahət yeri, çeşid-çeşid burgerlər, dadlı dondurmalar, növ-növ şirələr, çılğın musiqi, daha nələr-nələr gedib görmək lazımdır. Böyüklər də gedə bilər, kiçiklər də gedə bilər, kiçiklər üçün xüsusi oyun zalı var. Çox maraqlıdır. Odur ki, istirahətinizi bu yayı burgerlə keçirin. Ünvanı xatırladım, Sumqayıt şəhəri, 1-ci mikrorayon, Nəriman Nərimanov küçəsi. Təşəkkürlər və öz təşəkkürlərimiz, sonsuz təşəkkürlərimiz ona görə ki, bütün bu mövsüm boyu bizimlə bir yerdə çalışdılar, köməklərini əsirgəmədilər və onlara da bol istirahətlər arzulayırıq. Təşəkkürlər. Sponsorlarımızdan bu qədər bağlanırıq reklamlara. Reklamlardan sonra daha maraqlı olacaq. Mütləq baxmaq lazımdır. Axır vaxtlar fikir verirəm, sənin boğazın mı gəlib, boğazında angina mı var? Elə bir boğazların sayı azalıb. Problem yoxdur boğazda. Gövhər xanımın mahnısı tutmayanda nə edir? A. Pulu qaytarır. B. Telefonu söndürür, müğənnidən gizlənir. C. Müğənniyə zəng eləyir ki, bu nə ifadə? Yəni, qara məni basınca, qoy qaranı mən basım. Elmurun müğənni kimi hansı bəstəkar kəşf edib? A. Eza Seyidcahan. B. Tünzali Ağayeva. C. Gövhər Həsənzadə. Ən az gülən qonağımız... Kristal GF ət və ət məhsullarının Burgerland Fast Food restoranının sponsorluğu ilə burada və indi reklamlardan sonra davam edəcək. İndi az çox tanıyırıq. Burada da olanlardan müəyyən necə deyim, sizin keyfiyyətlərinizi qiymətləndirməyi bacarırıq. Amma indi sizi daha yaxından tanımaq üçün test keçirəcəyik. Sualları cavablandırırsınız. Axırda görür ki, siz nə tər adamsınız. Demək, Elnur, səndən başlayaq. Elnur son zamanlar yaradıcılığında nə yenilik eləyib? A. Prodüserini dəyişib. B. Özünə mətbuat katibi tapıb. C. Halvəçi mahnısına yeni boğazlar qatıb. O bir ikisi yox, halvaçıdan da var. Halvaçı, ya. Halvaçı. Bu boğazdan demişkən, hamı deyir ki, Elnur özünə məxsus boğazlar eləyir. Biraz da hələ artıq eləyir. Axır vaxtlar fikir verirəm, sənin boğazın mı gəlib, boğazında angina mı var? Elə bir boğazların sayı azalıb. Problem yoxdur boğazda. Yox, problem yoxdur. Deyirəm axı. Bu mahnılardan hansı Elnurun mahnısıdır? A. Ciyər qovurması, B. Ciyər kebabı, C. Ciyər piraşkisi. Ciyər piraşkisi biraz yaxın gəlir. Ciyər param. Ciyər param, o ciyər kebabı yaxın.
diye. Aha. Elnur. Sonra deyirlər ki, Elnur gülür. Mən neyniyim? Gülmür. Yox, artıq gülmək olar. Problem yoxdur, artıq gülmək. Sardı. Badarka mənim deyə. Elnurun müğənni kimi hansı bəstəkar kəşf edib? A. Elza Seyidcahan. B. Tünzali Ağayeva. C. Gövhər Həsənzadə. Elza Seyidcahan, Gövhər Həsənzadə. Yox. Ya o, ya bu. Uşaqlığımdan Elza Seyidcahan, amma... Bəs salam, Elza Seyidcahan. Elnur öz mahnılarına qulaq asanda nə fikirləşir? A. Bu mahnını kim bugünə qoyub? B. Yaxşı ki, bu mahnıyı klip çəkdirməmişəm. C. Əşi, uzaq başı soruşan olsa deyərəm ki, xəbərim olmayıb. Bu mahnı bugünə kim qoyub? Elnurun ikinci sənəti nədir? A. Müğənni. B. Kondisioner ustası. C. Sürücüyə hər yerdə iş var. Kondisioner ustası. Kondisioner ustası, ikinci sənətdir. Əlbəttə. Doğrudur. Ha, qayırsın. Ümumiyyətlə, hər kəs öz işi ilə məşğul olsa daha yaxşı olar. Əlbəttə. Mən bilənə görə sizə ixtisasca rejissor. Gülkünün sənətin var imiş ki sənə. Eşitmədim. Deyirəm, hər kəs öz işi ilə məşğul olsa yaxşı olar. Hə, də. Eşitdiyimə görə siz də ixtisasca rejissorsuz. Həm də. Həm də. Yəni, məşğul ola bilərsiniz. Yəni, çox da incə sənət deyil. Ay, zor. Vurdu köşkü kondisioner öz dostası. Ay, Allah. Onlar yox deyə tapılmır ümumiyyətlə. Elnura qızlar yaxınlaşanda adətən nə deyirlər? A. Elnur sizsiz. B. Siz radioda daha yaxşı görünürsünüz. C. Buradan bax, Soveti hansı avtobus gedir? Oy da, Elnur. Birincisi, Elnur sizsiz. Elnur sizsiz. Niyə inanmırlar ki, sən olduğuna? Mən nəmi? Soruşurlar. Deyirsən, misaliyyə Muradovdan, dəyişik sağlam. Ümumilikdə 31 xal topladım. 31 xal toplayan insanlar güləriz, sevib-sevilən, mehriban xasiyyətli, təvazükar, səmimi, az danışıb, çox iş görən hər bir insanın bu cür hərəkətlərinə matqa alırlar ki, belə insanlara eşq olsun. Gördüm. Ay, maşallah. Gördüm. Halal olsun. Dedim, o testlərə getmədə. Hər halda nəticə itibarilə qənaət bəxşdi sənin xarakterin. Əlbəttə. Gövhər xanım, indi sizlə test keçiririk. Xayiş edirəm, suallarımıza səmimi cavab verir. Gövhər mahnını yazanda nə fikirləşir? A. Bu mahnını kimə verə bilərəm? B. Yox, iradə bu mahnını götürməyəcək. C. Bir Arzu Rızaevə zəng eləyim. Arzu Rızaevə zəng eləyim. Aha. Gövhər xanımın mahnısı tutmayanda nə edir? A. Pulu qaytarır. B. Telefonu söndürür, müğənnidən gizlənir. C. Müğənniyə zəng eləyir ki, bu nə ifadə? Yəni, qara məni basınca, qoy qaranı mən basım. Uyda, çox çətin oldu. Bu nə qoxlandı, bu nə ifadə? Hə, C. Axırıncı. Hə. Axırıncı. Ki, bu nə ifadə? Hə, hə, uya, salamat olur. Pulu vermirlər axı qaytarıq. Ona görə o heç. Aha. Telefon da indi yoxdur ki, söndürüm. Telefonu yoxdur. İkisi atmadayın. Telefonu yoxdur. Yoxdur. Sponsoruz var, telefon sponsoru. Adamı sarıköhlə qarşılayan bir telefon var. Amma bizim prodüserimiz Təranə. Sorun deyil. Söhbətə yer söz qatdım, bir sponsor atacaqdım, mən gələ telefon verəcəkdim. Yəni, deməsələm ki, prodüserimiz Təranə ilə sən bura gələnə qədər 5 dəfə danışıbsa, o kimin telefonu idi, qızının telefonu idi. O, nə o kim oldu? Allah canlarını salamat edəsən, xalq tamaşaçıdır. Bəli. Gövhər xanıma mahnı üçün az pul təklif olunanda nə deyir? A. İnanırsan mahnım qalmayıb. Bax, biraz tez gəlsən biri var idi. Biraz bunu, hə. Aha. B. Gedin, bunun üstündə düzəldin, gətirin. C. Elzanın yanına göndərirsən. Elza, yəni ucuz mahnısı. Yo, yo, yo. Mən qələt edirəm. İkinci yaxşıdır, deyil? İkinci. Üstün düzəldin, gəl. Üstün düzəldin. Ya, onlar da gəlmirlər, ha. Niyə birinci lov yaxşıdır? Ya, gəlməyəcək olsun. Elə deyəndə heç gəlmirlər. Hansı müğənni Gövhər xanımın tapıntısıdır? A. Şıxalı canlı səs. B. Durra bulaqlı. C. Bahadır avazlı. Bahadır avazlı. Ya, deyəmələdi. Yox, onların içərisində ən çox sevdiyi odur. Şıxalı canlı yo, səs. Yox, durna qoy olsun da qadın sevdiyi. Yaxşı, durna bulaqlı. Durna olsun. Gövhər xanım plagiat mahnını müğənniyə verəndə nə deyir? A. Məni görməmsən. B. Hələm saxla 2 ildən sonra oxuyarsam. C. Bilən olsa özünü itirmə. Denən onlar bizdən uğurlayıb. 3
Üçüncü yaxşıdır. Üçüncü yaxşı. O yaxşıdır. Salamat ol. Aha. Populyar olmaq istəyən təzə müğənni Gövhər xanımın yanına gələndə Gövhər xanım ilk olaraq nə deyir? A. Pulu nağdı görüm. B. Söhbəti fırlatmırsa keçirik pul məsələsinə. C. O da yaxşıdır. Əş, səndən mahnı ol, alan olmaz, git. Yəni pul olmayan gəlib yanıma. Hə də sən yəni çox danışır da, çək-çevirsə. Axırı o bazarda olmur. Əş, sən mal alan görürsən. Hə, hə, elə. Boş-boşuna. Və ən nəhayət Gövhər xanım hansı janrda mahnılar yazır? A. Publisistik, B. Bədii yumoristik, C. Jastik bombastik. Jastik. Üçüncü, belə tərcümə elə görür. Yəni, bunların üçü də əksin. Ondan da, uşaq belə, uşağın müasirdir də. Jastik bombastik. Yəni, ən qəlizi budur. Hə, o, hə, belə, bilirsiniz necə, indi bilirsiniz də, o, belə sözlərə deyənlərə belə fitər baxılır ki, bu müasirdir. Nəsə, o olsun. Elnurdan bir xal aşağı topladın, 30 xal topladın. O nədirsə, o bombastik elədi. O nə elədirsə, o elədi. 30 xal toplayan insanlar güləriclü, şən, deyib gülən. Axırda vıracaq. Hamıyla oynayan, uşaqların əlindən tutub onlarla rəqs eləyən insan... Mən... Bir dənə xahiş edirəm, onu xahiş edirəm, burada pauz edin. Hər kəs onu bir dənə təsvirinə gətirsin. Aha, uşaqların əlindən tutub onlarla rəqs eləyən, insanların əhvalını yüksətmək üçün gülməli sözlər deyən, insanların içərisində olmanı sevən klonlara xoş münasibət bəsləyən insanlar olurlar. Yəni, mən. Qəşəng. Göyərəsən, Zadə. Yəni ki, klonları... Mən klonları da oradan çox sevirəm. Mən də çox sevirəm. Çünki ən xoş əhval bəxş edirlər. Ən riskli bir sənət növündədirlər və ən xoşbəxtdirlər. Çünki o kostyumda kimə nə istəyirlər deyə bilərlər. 100 metrədən güvənlikdən keçə bilmirsən. O paltarda heç bir güvənlik onları saxlamır. Ona görə ən axırda çıxardılar deyirlər. Təbii ki, bu bir zarafat. Hə, bir zarafat. Elə deyin eləyib. Sən deyək ki, zarafat idi. Ha, zarafat oldu. Bizə getdi. Və ən nəhayət demək istəyirəm ki, burada bir dəqiqə üzürsən, bir gürültü alqışlaya da bu gözəl xanımları. Çünki bu verilişin ən böyük əziyyəti, hər bir verilişin ən əziyyəti, məsələn, əziyyətli yerləri düşür kamera arxasında olan bütün kampaniyaya. Düzdür, onların əziyyəti çoxdur, amma ən böyük əziyyət məhz bu üç xanımındır. Təşəkkür edirəm. Mən alqışlayıram sizi. Özə ayaq üstə. Çox sağ ol. Təşəkkür edirəm. Bu doğrudan deyirəm. Çox sağ ol. Təşəkkürlər. Sağ ol. Və həm də nəzərinizə çatdırım ki, burada və indi artıq verilişimiz bu mövsümdə sona çatır və siz bizim, necə deyirlər, sezon finalı verilişimizin əksin qonaqlarınız, bəli, siz də nöqtə qoyulur. İnşallah, inşallah sentyabrdan yeni mövsümə daha maraqlı, daha şən, daha əyləncəli sizin görüşünüzə gələcəyi. Sizə də istirahətlər arzuluyorum, özümüzə də istirahətlər arzuluyorum. Siz də dincəlin, biz də dincələk və yeni mövsümdən, yeni həvəslə sizin görüşünüzə gələcəyi. İnşallah. İnşallah. Çox sağ olun ki, bu mövsüm bizlə bir yerdə oldu, baxdınız bizə. Sizə də dərin təşəkkürümüzü bildirdik. Çox sağ olun ki, gəldiniz. İndi çıxırıq səhnəyə. Səhnədə təbii ki, ən az gülən qonağımıza hədiyəmiz olacaq və oradanca sağolaşacaq. Alqışlarınızla qalxaq səhnəyə. Və təşəkkürlərim var. Ən möhtəşəm, ən böyük təşəkkürlərim siz tamaşaçılara da. Çox sağ olun ki, gəldiniz. Bax, bu son verişimizdə, final verişimizdə iştirak elədiniz. Özünüz-özünüzü bir gür alqışlayın. Daha sonra bizə yardımcı olanlar, çox gözəl, zövlü gül buketləri daima təqdim elədiyinə görə sevməli gül salonuna dərin təşəkkürlər və bol alıcılar arzuluyuruq. Qiymimə görə hər zaman mənə kömək əlini uzadan Karl Millen butikinə, hansı ki İngiltərə qeym şirkətidir, o butikə dərin təşəkkürlərimi bildirirəm. Çox sağ olsunlar. Saç düzümə, makyajıma görə isə nəinki keçən il, bu il, düz 14 il mənimlə birgə çalışan ən zövqlü, ən bacarıqlı stilist Bahara və Xatun salonuna sonsuz təşəkkürlər. Və ən nəhayət, bugünə qədər bizimlə birgə olan sponsorlarımıza dərin təşəkkürlər. Və xüsusilə Kristal Cev ət və ət məhsullarına çox sağ olsunlar ki, daima bizim bir yerdədirlər.
Daha sonra dünya markası burgerlərin fast food restoranı hansı ki Sumqayıtdadır, onlara dərin təşəkkürlər. Mahir, sənə, sizin gözəl stilini ansamblınıza dərin təşəkkürlər. Topbaş Keyx hanım, sizə dərin təşəkkürlər. Çox sağ olun, bütün komandamıza, bütün işçi qrupuna dərin-dərin təşəkkürlər. Var olun və ən nəhayət, ən az gülən qonağımız... ...bizdən ən nəhayət hədiyə ilə ayrılan... Sözsüz ki, Gövhər Həsənzadə.